Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə diyet şirniyyatı hazırlayırıq. Bunun üçün bizə süd, jelatin, bal, ərik və ya qaysı qurusu, kəsmik və sport peçenyəsi lazımdır. Jelatinimizi əvvəlcədən istadırıq və ilıq südün içində əridirik. Əriklərimizi və ya qaysılarımızı əvvəlcədən suda istadırıq. Bir neçə saat yumşalır, daha sonra doğrayırıq. Südü ocağa qoyduq, 60 dərəcəyə çatana qədər, yəni bir azacıq istiləşənə qədər qarışdıra-qarışdıra jelatin içində əritdik. İçərisinə kəsmiyə əlavə eləyib, qəşəycə çalırıq. Kəsmiyiniz diyet pəhriz kəsmiyi olmalıdır, yəni yağlılığı tam az olmalıdır. Südü də yaxşı süd götürə bilərsiniz, amma fərq etməz, süd hansı süddə olsa olar. Əsas odur ki, burada şəkər yoxdur. İndi sport peçenyələrimizi rondoya qoydum və onu qəşəcə əzdim, xırdaladım. Südümüzdən bir azacıq bunun üzərinə əlavə eləyəcəyik və bunu yaxşıca xəmir halına gətirəcəyik. Yəni ki, peçenyələrimiz gördüyünüz kimi belə tam bərk olmayan bir xəmir halına gələcək və südü canına çəkəcək. Amma hələ bir azacıq qalsın. İndi formamızı götürürük və kəsmik, süd, jelatin, bal qarışığını bura əlavə eləyib soyuducuya qoyuruq 3-4 saatlıq. Bu arada doğranmış əriklərimizi də bir balaca 2 xörək qaşığı su töküb ocağın üstünə qoyduq ki, bir az da yumşalsınlar. Südümüz artıq bərk idi, jeleləşdi və üzərinə doğranmış qaysıları əlavə eləyirik. Bu, ürəyiniz istəyən meyvə ola bilər, nədən istəsəz istifadə edə bilərsiniz. Əsas odur ki, bura şirə qatmırsınız, yəni şəkər tozu qatmırsınız. Hətta çəkilmiş qoz da ola bilər, mütləq deyil ki, meyvə olsun. Və bunları qəşəcə yeri bir eləyirik, hər pirojnanın üstünə eyni qədər düşsün və üzərinə artıq peçenyələr əlavə eləyə bilərik. Lakin peçenyələr gördünüz ki, bərkdir. Onun üzərinə süd qarışığını əlavə eləyirik. Süd, bal, kəsmik var idi orada və jelatin. Bunu qəşəcə qarışdırırıq və indi o peçenyələri də bura qoyanda bir az soyuducuda qalandan sonra bu peçenyələrdən əsər əlamət nə tamından, nə görünüşündən bir əsər əlamət qalmır, lakin heç başa düşməyəcəyiniz bir təbəqə alınır burada, qat alınır. Çoxlar da soruşur ki, bu nədir? Həqiqətən də ləzzətli olur. Soyuducuda yarım saat qalsa kifayətdir, hətta 20 dəqiqədə kifayət eləyir. Qəşəcə üstün streçlədim, əlinizlə belə üstündən basın ki, biraz da kipləşsin. Və qoyuruq soyuducuya, bayaq dediyim kimi. Ərik əvəzinə içərisinə nə istəsəz qoya bilərsiniz. Bu alma da ola bilər, bu banan da ola bilər. Ürəyiniz hansı meyvəni istəyirsə ondan istifadə edə bilərsiniz. Və 20 dəqiqədən sonra gördüyünüz kimi çıxardım. Belə maraqlı bir pirojnalarımız alındı belə deyə. Kəsəndə də görünüşü belədir. Fikir versəniz, peçenyədən heç əsər əlamət yoxdur. Amma ki, tamına söz ola bilməz. Məsləhətlidir. Pəhrizdə olarkən gündə bir dəfə bundan yiyə bilərsiniz. Ziyanı yoxdur. Çünki şirinisi yoxdur. Şirinisi baldır. Bütün günü onsuz da şirini yemirsiniz. Mütləq hazırlayın. Xoşunuz gələcək. Videonu paylaşın. Rəylərinizi yazın. Abunə olmayanlar abunə olsun. Və pəhriziniz, diyetiniz xeyirli olsun. Sağ olun, sağ olun, qalın. Görüşənə qədər.